Şurta əsnəfi Qızıl Gül kolunda Yaşıl Yarpağam. Söz Əli Heydər Qəmbərov, musiqi və ifa Əli Baba Məmmədov. 1989-cu il. Thank you.
Dostlar mən görən ol dilbər ziba kim idi ki tökən gül üzünə zülfü mütərra kim idi mən ki bihuş düşüb görcək özümdə ben getdim Mən ki bihuş düşüb görcək özümdən getdim Siz ki hüşyarınız ol afəti dünya kimi deyilir Nə könül qoydu nə can məndə nə səbr nə qərar Nə könül qoydu nə can məndə nə səbr nə qərar Ehti qar etmən yol, şahidi yarma kimidi Azərbaycan Radiosunun Qızıl Fondu. Yaraşırışım şad boyuna, yoluna qurban mən olum. Yaraşırışım şad boyuna, yoluna qurban mən olum. Başım
gümüş kemer deline kurban ben olam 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 beline kurban ben olam deline kurban ben olam. Beline kurban ben olur, diline kurban.